Do, si. به نام آن که از نامش دل عاشق به جوش آید و با یادش درون سینه عاشق محبت در خروش آید. چو از جام محبت جرعه‌ای در کام جان ریزی، ز هر عضوی به تکریمش صدای نوش نوش آید. تماشاسلار عزیز گناهلار جرامی اشدنلر و جورنلر توق توق خوش جلبسوز مشتین شهره مشکیندی و اتیرلی دی مشتین شهر شهرین هر طرفی جزالیهدن دولو دی شهرین جازبسی اوقت توق دی چی جرح دیولار معرفی الیخ بیونلری بیر جشواره بحار انوانلی جشواره مراسم زمنینده استمیشوخ چی معلق چورپیدن ده سوز اتاق و بیون چی مراسمده سیز ازلرمزن حضورنده معلق چورپینی معرفی الیخ سیزه بیر چورپی چی demək olar Xavərmiyanədə binəzir və taysızdır. Sağ olun ki, bugünkü məclisdə, bugünkü bərnamədə və bugünkü cəşvarədə huzur tapıbsınız və bu cəşvarəni özünüzün vücudu ilə münəvvər eləyibsiniz. Bu həmayişdə ki, Meşin şəhərin nümunə gərdişləri olan Xiyota Cirdolu məntəqəsində qurulmuşdu. Əsədi bu şəhristanın məclisdəki nəmayəndəsi və Şərifi Ustandarın siyasi əmniyyəti mavini ayrı-ayrı danışıqlarda bu şəhristanın yuxarı gərdişləri qabiliyyətlərindən söz açıb, sərmayə qoyanlardan hər tərəfli himayətdən xəbər verdilər. İntizarımız var ki, mahəsəli bu cənişvarə ki, bəray mərifi cazibahay gərdişləriyə şəhristan və müşarikəti sərmayə güzaran dərbəsi gərdişkəriyə şəhristan və icad-ı fəzayı səmimi və şad bərqüzar olur. Xurucu bu cəşvarəmiz inşallah besiyar məsir olacaq və biz bu qabiliyyəti bəray şəhristan, bəray həlli besiyar yaz məsəl və müşkilatdan əl cümlə iştigal, bikari, rəfi, bikari və məsəl-i digər bəray şəhristan inşallah əncam verir. Təbiətən bu cəşvarları qoymaqda biz istiyor mərdumi, aşina eləyəcə əhdafı sazımanı gərdişləri ilə və mərdum bilər ki, bu iqtisad bir dənə iqtisadi təkmilidir. Ayəndə üçün İranın tolidə sərvət və təmin əmniyyətində əsasi rol oynayacaq. Ümidvaram ki, inşallah biz ayəndə üçün eləyə bilək böyük projeləri bu şəhristanda icad eləməklə vəziyyət iqtisadi məntəqəni kamil dəyişək. Bismillahirrahmanirrahim. Mən Kərimi hastam, Mavinət Maliyyə İqtisadi Şirkət Ticarət Nur Əbrar و عضو هیئت مدیره شرکت مکان شهر ابرار. خب، استقبال مردم شهرستان مشکی شهر رو چگونه دیدید؟ بسیار بسیار بیش از حد انتظار ما بود. ما فکر نمی کردیم با این حد استقبال مواجه بشیم که واقعا جای خوشحالی داره. Bu gündə festivalın ikinci, yazın ikinci ayında yaz festivalı ünvanında Meşin şəhərdə bərnamə keçirilir. Bu xüsusda bizə deyin, hansı gözəl dəyərlərə malikdir Meşin şəhər? Bəli, bismillahirrahmanirrahim. Əvvəl mən sizdən təşəkkürlər var, sizə yorulmayasınız. Vaqiyyət bu gözünüz gözünüzlə gördünüz. Meşin gəncini, pinhan. Şəhrimizdə çox xoş gəlibsən. Xoşdur. Dolmanın hünərinə və pişkəsət şəhrimizin gözəllikləri nəzər gördünüz? Öz Allahın adı ilə mən belə deyim ki, Meşinin gözəlliyi zəbanzərdir və Meşin həqiqətən həməşə gözəlliyi ilə şöhrəyə ammı xas olub. Və bu gözəlliyin kənarında mərdumunun qonaqsevər olmağı, mərdumun qonaq qabağına çıxmağı demək olar ki, bu gözəlliyi iki qat artıb və buna görədir ki, İranın hər yerinə gedirsən başdan başasına Meşkinin həm gözəlliyinə, həm əhalisinin babətində danışmağa çoxlu söhbətlər var və
şükür edirəm Allah'a ve özümə də bir fəxr bilirəm ki Meşin şəhri bu gözəlliyi ilə elə bizim ustanımızdandır ve ustanımızın gözəl ve nicin demiyorlar sayımında qərar tapıbdır. Gördüğünüz huzuru mərdum. Çok ali, huzur, por, şuur, çok güzel. Sen nezar ve niye bu cəşnivarədən istiqbal olur? Bələn ki, bu cəşnivarə çok şəhrimizin gözəlliklərini görsədir ve mərdum da istəyir ki, dünya məruf eləyə meşini, görsədə ki, meşinin ne kadar cazibə gərdişlərisi, təfrihisi vardı ve böyle turist cazib eləmək için çok qəşəy olur. سلام و خسته نباشید. غرفمون غرفه صنعت گردشگری منطقه است، گردشگری دورناسانسر و خدمات جانبیش از قبیل هتلاش و هتل آپارتمان و اقامتگاه و بعد مجتمع آبدرمانی ملک سوک 15 کیلومتری مشکین شهر. این کار بسیار ارزشمندی بی‌نظیر در کشور و اونجور که دوستان اعلام کردند در دنیا هم به این طول ما پل معلق نداریم. Tamam, bu güzel günde, yazın bu ikinci ayında güzel festival burada keçirilir. Bu festivala göre deyin, deyince necə olabilir ki, turistler bütün dünyadan görürler bizim röportajları ve Meşin şehrin hansı güzellikleri var, çox güzelliklerden değerlenebilirler. Bəli, biz Allah'a şükür edirik ki, bu güzel günde ve Beysədi Hazreti Resulun vaxtında bizler vağa bu yaz festivalın beray bu şehristan əncam veririk. Həqiqətən Meşkin şəhər o cənnətin bir quşəsidir. Cənab Məmi, bu gözəlliklərə mərdum büyünləri gəldilər. Huzuru necə gördünüz? Ərdəbil ustanından, xüsusilə Meşkin şəhərinə və ətraf şəhərlərdən necə gəlmişlər? Vağa mən təhsin edirəm bu mərdumu. Həm məşə dər vağa bu mərdum həm rahatdılar, bu mərdum həm yardılar və bu huzur nişan verdi. Həm Meşkindən, həm ustan Ərdəbildən və həm ayrı ustanlarımızdan ki, həqiqətən mərdum o qabiliyyətləri ki, bizim şəhristanda var, dərk eləyiblər. Bu vəzifəni bəray biz məsullar çoxaldır ki, dər pasox bu huzuru mərdum inşallah eləyə bilək. Nəhayət təlaşımızı eləyək, zərfiyyət hay şəhristanımızı üzə çəkə və bu qabiliyyətləri, bu zərfiyyətləri şəhristanımızda ki, həqiqətən bir quşəyəz behişdir bizim şəhristanımız. Bu zərfiyyətlərdən biz istifadə eləyək. İnşallah bunun bəğərində biz bombalı buyuq ki, şəhristanımızı tosaya verək. Çox mən.
Çox qəşəng, çox söyündü, şəhrimiz abad olsun, iftixar eləyirik bu şəhrimizə yetişirlər. Xeyr, yorulmayasın. Allah köməyin olsun, sağ ol. Nə işə məşğulsun? Çörək pişirir. Nə illətə görə çörək pişirir? Elə millətə görə pişiririm. Para nəfisliyən aparır. İstəyirəm bu zünnət yaddan çıxmıyor. Huzuru mərdumu nə cür gördün? Yaxşı görürüm. Əziz həmvətənlərimizdən təşəkkür edirəm ki, bu cür poşur mərasimləri icra elədilər. Öz tərəfimdən xoşamət quyu eləyəm bunlara. Qədəmləri həmməşə gözlərimizin üstündədir. Hər zamanda gəlsələr, biz belə bunlarda istiqbal eləyəcəyik. مشخصة پول نوع پول اصطلاح علمیش سسپندد فوت بریج که حالا به اصطلاح ایرانی خودمون پول معلق قوسدار هست عرش قوسداره طولش 365 متر در ارتفاع 80 متری هم از روی دره رد میشه و سوار 4 تا کابل اصلی است که هر کدوم از این کابلا بیش از 350 تن کشش رو تحمل دارن. واقعا حضور مردم رو چگونه دیدین و برداشتتون از این حضور چیه؟ حضور مردم بسیار با شکوه و عظیم بود. من خودم به شخصه اصلا انتظار نداشتم که چنین استقبالی از این مجموعه بشه و خب این باعث دلگرمی ما شد و ما رو امیدوار کرد برای اهدافی که برای آینده این مجموعه در نظر گرفتیم. بسم الله الرحمن الرحیم. علی گنجلیبیگ هستم، مدیر عامل شرکت امکان شهر پاسارگاد. مسئولیت طرح نصب و نصب این پل رو در عهده داشتم و طول 8 ماه این پروژه رو به اتمام رسوندیم. کمپینگ گردشگری تفریحی آبدرمان سلطان آب‌های جهان ده چه منطقه نمونه گردشگری قطرسوندا شروع به کار اولنوب